Salam Azərbaycan, mən Maqsud Mahmudov həmişəki kimi necə söz vermişdimsə, bu diktatura rejimində işləyən bir çox quldur nazirlərin qatı açılmamış cinayətləri barəsində faktla sizləri məlumatlandıracağım. Deməli, mən bir daha köhnə MTN çetəsi Eldar Mahmudovun törətdiyi işləri dövrdə bəzi cinayətlərdən birini sizə təfərrüatı ilə aydınlaşdıracağım. Deməli, mən inşaat bilirəm ki, mən inşaat mühəndisliyini üstün tutarmışam. Mənim ən yaxın dostum Qasımov Füzuli. Bəlkə o hadisələr yadınıza gələrdi. Qasımov Füzuli, əslən Goranboydan olan. Qasımov Füzuli, Eldar Mahmudov, yaxşı-yaxşı bax. Bu torpağın Norlanda olsun, bu rəhmətliyə yaxşı-yaxşı bax gələn. Qasımov Füzuli əslən Goranboy yanındandır. Mənlə bir yerdə oxuyub və mənim yaxın dostlarımdan biri olub. Ən yaxın deyərdim ki, dostlarımdan biri olub. 2015-ci il martın 11-də bütün Bakıya bir səs yayıldı ki, Goranboylu iş adamı öz Yasamar rayon İnşaatçılar Prospekti 22/26-da ürək nahəsindən özünü güllələdi. Elə bu iş bu iş həmin dövrdə də bağlandı. Bir dedilər ki, bu intihar eləyib, özünü güllələyib. Bu Azərbaycanda çox bir istifadə olunan bir terminlərdəndir. Kimisə ortadan götürmək lazımdır. Davadit eləyib, eləyirlər ki, ya onu vururlar əlinə, türkün məsələ silah verirlər, ya da ki, elə davadit eləyirlər ki, o şəxs özünü vursun və bunu 125-ci maddə ilə, yəni özü-özünə sui-qəsdlə bağlandı, iş getdi. Amma niyə aid eləmədilər ki, Qasımov Füzuli niyə özünü vurdu? Hamı bilir ki, Qasımov Füzuli o vaxtki dövrdə onu tanıyanlar, bəlkə də mən də çıxış edirəm, bu Goranboy cəmaatı bilir və onu tanıyanlar, mənlə inşaat mühəndisləri ünsünü oxuyanlar, bizim tələbə yoldaşları, patak yoldaşları bilir ki, Qasımov Füzuli ömrü boyu nə silah, hətta bir gəzdirən, hətta bir siqaret çəkən olmuyor. Amma güclü iş adamı olub. Hamı bilir ki, Qasımov Füzulinin Goranboyda ən böyük gips zavodu var idi. Adı yadımdan çıxıb, ay Allah, adı nə idisə, çox mənim yaxın dostum olub. Günlərin bir günü Ziyan Məmmədov, o vaxtki dövrdə Ziyan Məmmədovun oğlu Anarın Ziqan Holding. Bunu hamı bilirdi ki, Ziqan Holdingi var idi, şirkəti var idi. Gəlir, qonur Füzulinin həmin o Goranboydakı əhəng zavoduna gips, adı Goranboy gips zavoduna qonur ki, bura mənə verməlisən. Füzuli, mən bilirdim ki, çox zəhmətkeş, Allah qəni-qəni rəhmət eləsin, zəhmətkeş bir insan idi. Füzuli oranı verməyəndə, Füzulini əvvər aparırlar mütəşəkkil cinayətkar qarşı mübarizə idarəsində. Yoxlayın, yoxlaya bilərsiniz. Mən yalan deyirəmsə, hər bir deyib kəlməyə cavab verirəm. Füzuli ilk öncə aparırlar mütəşəkkil cinayətkar qarşı mübarizə idarəsində və deyirlər ki, Ziya Məmmədov bura göstəkib, hörmətli bunu verginəm. O rəhmətli oradan gələndən sonra bütün dərdini mənə danışırdı. Və o vaxtki dövrdə səhv eləmirəmsə, Eynullah Fətullayev bu haqda da dərc eləmişdi. Baxa bilərsə haqqınızda ki, bunu necə Ziqan Holding, Ziya Məmmədov davlayı edib ki, ora mənimdir. Yenə atqaz elədi rəhmətli Füzuli, Goranboylu Füzuli, Qasımov. Axırda Eldar Mahmudovun əsabələri. Onu apardılar bir gün. Nə dedilər, nə demədilərsə, bir gündən sonra eşitdim ki, martın 11-i 2015-ci ildə Füzuli ürək nahəsindən yasamal ərəsində özünü güllə ilə vurub öldürmüşdü. Eldar Mahmudov. Onu həmin ölməmişdən bir həftə qabaq kürəyinə 500 min pul yazılmışdı. O yazıq çox rəhmətli, çox təmiz adam idi. Bir oğlu səhv eləmirəmsə bir qızı qaldı. Eldar Mahmudov, sən o qədər başlar yemisən ki, sən cavab verməli olacaqsan. Mən sənin maskavı cıracam. Mən səndən əl çəkməyəcəm. 2015-ci il, martın 11-i Füzulinin qətlinin ilk bahislərindən biri sənsən. Çünki niyə görə? O vaxt ki, Ziya Məmmədov Ziqan Holding şirkəti oranı istəyirdi, Füzuli onu vermirdi. Bax, sənin əsabələrin, o vaxt sənin quldur dəstən var idi. Düzdür, sən 2015-in səhv eləmirəmsə, noyabr ayında prezident sənin quldur dəstəvi götürdü
Bir-bir hamını dəlilədi. Baxmayaraq ki, axıra kimi İlham Əliyev sözünü üstündə deyana bilmədi. Səni içəri qoya bilmədi. Çünki sən Eldar Mahmudov elə cinayətkar, elə quldur idin ki, sən İlham Əliyev də şantaj elədin. Bəlkə onun taksirləri var idi. Yəqin ki, var ki, İlham Əliyev bugünkü gün sənin azadlığı və gəzmək evində təminat yaradıb. Amma həmin Füzuli Qasımov kimi iş adamlarının sən onlarının başlayımsan Eldar Mahmudov. Sən mənim dilimi yuva bilməyəcəksən, mən tarixəm. Mən sənə sübut eləyəcəm ki, sən nə qədər iş adamlarını, nə qədər gəlinləri başsız, qızları, oğlanları, körpələri atasız qoymuşsan. Sən Eldar Mahmudov, sən 2015-ci ildə Füzuli Məmmədov ilk öncə banditizm apardı. Kültür dedi ki, ver oranı, amma sən... Mənə hər şeyi danışır o rəhmətli. Amma sənin əsabələrin ona apardı, nə dedi, nə demədi. Füzuli gələndən sonra səhər saatlarında özünü gülləyinin kabinetində vurdu. İnşaatçılar prospekti 22/26-da. Eldar Mahmudov, sən içərdə olmalısan, sən çöldə olmamalısan. Və mən sənin qatı cinayətlərindən, qatı açılmamış cinayətləri sənə sübut eləyəcəm. Sən şərəfsiz, sən məqeyrə. Sən Rusa dəstək olan Eldar Mahmudov, sən Azərbaycan xalqına, Azərbaycan dövlətini sən dizin-dizin çöktürmüsən. Sağ olun, əzizləyicilər, mən hələ çox qatı açılmamış cinayətləri faktlarla mən göstərəcəm. Allah bir daha bu aşirə günü mənim rəhmətli dostum, bax, bunun qənimi olsun sənə. Eldar Mahmudov, sən Füzulini, iki balasını başsız qoydun. Zaman, vaxt vədə gəlib çatacaq, sən ya zindanlarda, ya da sən ömürlük həbs cəzasında olacaqsan. Mən buna nail olacam. Bəlkə də o vaxtki dövrdə, o vaxtki dövrdə sənin qatı açılmış cinayətləri, sənin Ramin Yusufov kimi, sənin Ramiz Mehdiyev kimi, sənin Eldar Mahmudov, Eldar Həsanov kimi, sənin Zakir Duysoğlu Karalov kimi iş yoldaşların, cinayət qrupunun dəstəsi sənə örtbasdır eləyirdisə, amma indi sənin maskon cırılıb, sən zindanlarda çürüyəcəksən. Sağ olun, əzizləyicilərim.